Hər vaxtınız xeyir olsun, əziz mənim izləyicilərim. İlk öncə üzrlü sayım mən sizin qarşınızda belə göründüyüm üçün. Çünki xəstəyəm, hələ ki icazəm yoxdur evdən bayra çıxmağa və mən məcbur oldum bir daha öz səhifəmdə müsahibə verməyə. Çünki bir neçə gün öncə mən saytlara və səhifələrə sərt olaraq səslənmişdim ki, mənim haqqımda bildiyinizi, bilmədiyinizi yazmayın. Ya bilin yazın, ya da yazmayın. Amma mən görürəm ki, bugün də bütün saytlar, bütün səhifələr məndən yazıblar, özü də bilmədikləri halda və savadsız şəkildə. Mən savadsız deyiləm, mən sizə bugün cavabımı verəcəm və dəvət aldığım verilişləri isə bir-bir hamısına çıxacağım. Mən buradan səslənmək istəyirəm ki, mən xəstəyəm və mənim icazəm yoxdur bugün gəlməyə, amma bütün sağalandan sonra bütün dəvət aldığım verilişlərə gedib hər kəsi bir-bir yerində otuzduracağım. Bunu buradan deyirəm. Hətta elələri var ki, onlarının hüquq mühafizə orqanlarında görüşəcəm. İlk əvvəl onu demək istəyirəm ki, bəli, mən belə bir açıqlama vermişəm, bugün də o açıqlamamın arxasında dururam, bugün də o insana təşəkkürümü bildirirəm, mənə yardım əl tutduğu üçün. Sona qədər də sözümün arxasında duracağım, çünki mən yalan danışmıram, mən düzünü demişəm, hər kəs öz tərbiyəsinə, öz düzgünlüyünə, əxlaqına görə qəbul edib. Əgər kimsə inanmırsa buna, əgər kiməsə yaxşılıq olunmayıbsa həyatda, bu o demək deyil ki, heç kimə olunmur bu, xeyir. Bu dünyanın hər bir yerində var. Əsas da incəsənət insanlarına. Bu dostluqda da ola bilər, bu sənət adamına da ola bilər, sənin sənətini sevib də yardım edə bilərlər, sənin yəni özünə də hörmət edə bilərlər və mənə isə namusuma, əxlaqıma görə qiymət verilib, bu araşdırılıb, görünüb ki, mən həqiqətən də bu cür insan olduğum üçün namusuma, qeyrətimə, əxlaqıma görə mənə qiymət verilib və mənə yardım olunub. Bəli, bugün mən bu sözü bugün də deyirəm və danmıram. O ki, qaldı sayfaların, səhifələrin yazmasına, orada qeyd olunub ki, orada vəzifəli şəxs adına toxunulub. O savadsızlara demək istəyirəm ki, mənə yardım edən şəxs xaricdə yaşayan sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxsdir. Bu bilirsiniz nə deməkdir? Bəli, özəl sektorda da çalışan şəxs vəzifəli şəxs adlandırıla bilər. Yəni, özəl fəaliyyətlə məşğul olan rəhbər şəxs də vəzifəli şəxs adlandırılır. Bunu biləsiniz. Bunu başqa şeylərlə qatmaq lazım deyil. Ağızlarına gələni yazıblar. Heç birini qəbul etmirəm. Tənqidi qəbul edərəm. Təhqiri heç cür qəbul etmirəm və bilib-bilmədim. Mənə zəng edib soruşmadan yazılanları isə heç qəbul etmirəm. Sadəcə olaraq mən bugün xəstəyəm. Çıxa bilmirəm. Ancaq qoy mən sağalım. Bəli, bugünün sabahı da var. Mən bütün dəvət aldığım verilişlərə çıxıb, bunların hamısına aydınlıq, sevənlərimə görə aydınlıq gətirəcəm. O insanlara isə sözümü bax orada deyəcəm, hüquq mühafizə orqanlarında da görüşəcəm. Kimlər ki mənə şər atır?